Diqqət çatışmazlığı və hiperaktivlik haqqında. Diqqət əksikliyi, hiperaktivlik pozuntusu nədir? Hiperaktiv uşaqlar enerjili və aktiv olsalar da, düşünmədən və dayanmadan hərəkət etdikləri üçün məktəbdə, evdə və sosial mühitdə müxtəlif çətinliklərlə qarşılaşırlar. Ona görə də uşaqlarda hiperaktivliyi idarə etmək həm uşaqlar, həm də ətrafdakıların rahatlığı üçün önəmlidir. Uşaqlar kiçik yaşlarında ikən, xüsusən 4 yaşdan əvvəl müşahidə olunan həddən artıq hərəkətliyin normal inkişaf xüsusiyyətlərindən ayrılması çətindir. Diqqət əksikliyi, hiperaktivlik sindromu diaqnozu əsasən məktəb dövrünün ilk illərində qoyulur. Xəstəlik bu illərdə öz mənfi təsirlərini büruzə verir. Bu pozuntu adətən yeniyetməliyin sonuna qədər qalıcı olur. Yeniyetməlik və yetkinlik dövründə həddindən artıq olan hərəkətlilik azalır. Plan qura bilməmək, dağınıqlıq, impulsivlik isə bir çox halda ömür boyu davam edir. Diqqət əksikliyi və hiperaktivlik sindromu həddən artıq hərəkətliliklə yerində durmaq, özünü idarə etmək, diqqəti cəmləmək və davam etdirməkdə çətinlik çəkməklə müşahidə olunan nevropsixiatrik bir pozuntudur. Verilən tərifdən göründüyü kimi, bunun əlamətlərini 3 qrupa bölmək olar: diqqət əksikliyi, hiperaktivlik və impulsivlik. Uşaqlarda hiperaktivliyin səbəbi nədir? Uşaqlarda diqqət əksikliğinin dəqiq səbəbi bilinməsə də, tədqiqatlar göstərir ki, bu vəziyyət müxtəlif genetik, bioloji və ətraf mühit amillərinin birləşməsindən qaynaqlanır. Səbəblər və ağırlaşdıran amillərə bunları aid edə bilərik: genetik faktorlar, beyin strukturu və funksiyaları, ətraf mühit faktorları, psixososial amillər. Genetik faktorlar dedikdə, ən mühüm səbəblərdən biri elə bu hesab olunur. Ailədə belə problemi olan şəxslərin uşaqları bu pozuntuya daha çox meyillidirlər. Çünki genetik meyil uşağın beyin strukturunda və funksiyalarında müəyyən fərqlərə səbəb olaraq hiperaktiv pozuntu əlamətləri ilə nəticələnir. Beyin strukturu və funksiyaları. Beyin quruluşu və funksiyası bəzi uşaqlarda diqqət əksikliyinin inkişafına təsir edir. Ətraf mühitin faktorları. Ətraf mühit faktorları da sözügedən problemin inkişafında rol oynayır. Hamiləlik dövründə ananın siqaret çəkməsi və spirtli içkilərin qəbulu, doğuşun ağır keçməsi, aşağı çəki və vaxtından əvvəl doğuş kimi faktorlar bunun riskini artırır. Psixososial amillər uşaqlarda diqqət pozuntusunun yaranmasında ailə mühiti də rol oynayır. Ailədə stresli həyat və travma yaradacaq mövzular çoxdursa, ailə mühiti hərtərəfli pisdirsə, uşaq qeyri-müntəzəm həyat şəraiti və emosional stresə məruz qalırsa, bu zaman uşaqdakı diqqət əksikliyi əlamətləri daha da artır. Bu kimi amillərin birləşməsi uşaqlarda diqqət əksikliyinin yaranmasına və kəskinləşməsinə səbəb olur. Hiperaktivlik əlamətlərini 3 əsas kateqoriyaya bölürlər: diqqətsizlik, hiperaktivlik və impulsivlik. Diqqəti saxlamaqda çətinlik. Uşaqlar müəyyən bir işə və ya fəaliyyətə diqqət cəmləməkdə çətinlik çəkirlər və asanlıqla diqqətlərini yayındırırlar. Bu vəziyyət məktəbdə dərsə qulaq asarkən və ya evdə tapşırıqları yerinə yetirərkən özünü daha qabarıq göstərir. Unutqanlıq. Gündəlik sadə mövzuları belə tez-tez unudurlar və davamlı əşyalarını itirirlər. Tapşırıqları yerinə yetirməkdə çətinlik. Başladıqları işi bitirməkdə çətinlik çəkirlər və çox vaxt yarımçıq qoyurlar. Dərs tapşırıqlarını və ya oyun oynayarkən olan tapşırıqları yerinə yetirməkdə çətinlik çəkirlər. Detallara diqqət yetirə bilməmək. Fikirlərini cəmləyib detallara diqqət yetirə bilmədiklərinə görə tez-tez sadə səhvlər edirlər. Dinləməmək. Söhbət əsnasında qarşı tərəfi dinləmir və verilən göstərişləri yerinə yetirməkdə çətinlik çəkirlər. Hərəkətdə olmaq.
Uşağın əllərini və ya ayaqlarını tez-tez tərpətməsi və otura bilməməsi müşahidə oluna bilər. Bu, sinif otağında və yemək masasında oturan zaman daha çox diqqəti cəlb edir. Əlverişsiz zamanlarda hərəkət. Sinifdə və ya sosial mühitə uyğun olmayan vaxtlarda ayağa qalxmaq, qaçmaq və ya hər hansı bir hərəkət, davranışlar nümayiş etdirirlər. Sakitcə oynaya bilməmək. Uşaqlar sakit oyunlar oynaya bilmir və daim hərəkət etmək istəyirlər. Bu, uşağın sosial mühitə uyğunlaşmasını çətinləşdirir. Həddindən artıq danışmaq. Uşaq çox danışır, dayanmadan söhbətə davam etmək istəyir və danışdığı mövzunu tez-tez dəyişir. Gözləyə bilməmək. Başqalarının söhbətlərinə tez-tez müdaxilə edir, öz növbəsini gözləyə bilmir. Səbirsizlik. Növbə gözləməkdə çətinlik çəkir və gözləməyi tələb edən vəziyyətlərdə səbirsiz olurlar. Dərhal cavab vermək. Sualı tamamlamadan cavablandırırlar. Düşünmədən hərəkət edirlər. Bu əlamətlər çox vaxt məktəb yaşlı uşaqlarda daha çox nəzərə çarpır və uşağın təhsil, sosial və ailə həyatına mənfi təsir göstərir. Diqqət əksikliyi ilə bağlı qarşılaşa biləcək problemləri belə qruplaşdıra bilərik. Detallara diqqət etməkdə çətinlik çəkirlər, məktəb, iş və ya digər halda diqqətsiz yanaşaraq xətalara, səhvlərə yol verirlər, diqqət tələb edən işlərdə diqqəti davam etdirməkdə çətinlik çəkirlər, biri ilə danışarkən dinləməkdə çətinlik çəkirlər, məktəbdə və ya iş yerində verilən tapşırıqları bitirməkdə, verilən təlimatları izləməkdə çətinlik çəkirlər, vəzifələri yerinə yetirməkdə və tədbirləri təşkil etməkdə çətinlik yaşayırlar, uzun zehni əmək tələb edən işlərdən yayınırlar və ya bu kimi işlərə qarşı istəksiz olurlar, şəxsi əşyalarını tez-tez itirirlər, məsələn, qələm, pozan, kitab, oyuncaq və s. Diqqətin asanlıqla dağılır, günlük planlanan işlərdə unutqanlıq yaşayırlar. İmpulsivlə bağlı qarşılaşa biləcəyimiz bəzi problemlər. Verilən sualları bitirmədən cavab verir, sıra gözləməkdə çətinlik çəkir, başqalarının işinə qarışır və ya söhbəti bölür, qısa zaman üçün zövq verən məşğuliyyətlərə meyilli olurlar. Hiperaktivliklə bağlı qarşılaşa biləcək problemlər: yerində sakit otura bilməmək, əl-ayağını tərpətmək, oturmağa lazım olan vəziyyətdə yerindən qalxmaq, ora-bura qaçmaq və ya narahatlıq hissi, boş zaman fəaliyyətlərini sakit, səssiz etməkdə çətinlik yaşamaq, davamlı hərəkət halında olmaq, sanki çox hərəkətli onların xoşuna gəlirmiş kimi çox danışmaq. Növləri 1. Yalnız diqqət çatışmazlığı tipi. Bu tipdə hiperaktivlik əlamətləri azdır və ya heç yoxdur. Əsas simptomları diqqət və konsentrasiyanın pozulmasıdır. Xüsusilə qızlarda daha çox müşahidə olunur. 2. Yalnız hiperaktiv və ya impulsiv tip. Bu tipdə uşaq çox enerjili, impulsiv və nəzarətsiz davranışlar göstərir, lakin diqqət pozuntusu o qədər də güclü deyil. Bu növ erkən yaşlarda, məktəbəqədər dövrdə daha çox görünür. 3. Qarışıq tip. Ən çox rast gəlinən növdür. Həm diqqət pozuntusu, həm hiperaktivlik və impulsiv simptomlar bir arada müşahidə olunur. Uşaqlarda hiperaktivliyin müayinəsini necə həyata keçirə bilərik? Uşaqlarda hiperaktivliyin diaqnozu bir sıra addımları əhatə edir. Hiperaktivlik müayinəsi multidisipliner yanaşma tələb edir və uşağı hərtərəfli qiymətləndirmək burada vacibdir. İlk öncə tibbi analiz. Həkim uşağın valideynlərindən, uşağın doğulduğu gündən sağlamlıq tarixi, inkişaf prosesi, məktəb performansı, sosial əlaqələri barədə məlumatlar alır. Növbəti davranışın qiymətləndirilməsi. Uşağın gündəlik həyatda davranışı qiymətləndirilir. Bu zaman onun məktəbdə, evdə və əlavə sosial mühitlərdə özünü necə apardığı öyrənilir. Davranışın qiymətləndirilməsi zamanı
Uşağın diqqət çatışmazlığı, hiperaktivlik və impulsivlik səviyyələri müəyyən edilir. Növbəti psixoloji qiymətləndirmə. Psixoloq və ya psixiatr uşağın psixi və emosional vəziyyətini qiymətləndirmək üçün müxtəlif testlər aparır. Bu testlər uşağın idrak qabiliyyətini, diqqətini, yaddaş qabiliyyətini və problem həll etmə bacarıqlarını müəyyən edir. Bundan əlavə, uşağın emosional vəziyyəti və sosial bacarıqları da qiymətləndirilir. Bütün bunlar təhlil olunur və dəqiq diaqnoz qoyulur. Diqqət əksikliyi və hiperaktivlik sindromunun müalicəsi. Hər bir uşaq üçün ideal müalicə fərqlidir. Diqqət əksikliyi hiperaktivlik sindromu olduğu düşünülən uşaq və yeniyetmələrin psixiatr tərəfindən qiymətləndirilməsi çox vacibdir. Psixiatrın uyğun gördüyü diqqət əksikliyi hiperaktivlik sindromu müalicəsində istifadə olunan dərman ilə birlikdə psixoloq və düzgün ailə dəstəyi müsbət nəticə verir. Bununla uşağın davranışı və performansı nəzərə çarpacaq dərəcədə müsbətə doğru dəyişir. Uşaqlarda hiperaktivliyə qarşı nə etmək lazımdır? Hiperaktivliklə effektiv mübarizə aparmaq üçün uşağın gündəlik həyatında, təhsil mühitində və evdə tətbiq olunan müxtəlif strategiyalar mövcuddur. Uşaqlarda hiperaktivliyə qarşı tətbiq edilən üsullar bunlardır: peşəkar yardım almaq, davranış terapiyası, dərman müalicəsi, pozitiv valideynlik, rejimli olmaq, müəllimlərlə əməkdaşlıq, məqsədlərin müəyyən edilməsi və mükafatlandırılma, idman və fiziki fəaliyyət, balanslı qidalanma, yaxşı yuxu, davamlı araşdırma, hiperaktivliklə yaşamağı öyrənmək. Peşəkar yardım almaq nədir? Uşaq psixiatrından və psixoloqundan kömək almaq vacibdir. Çünki mütəxəssislər uşağın vəziyyətini qiymətləndirir və müvafiq müalicə üsullarını təyin edərək davranış pozuntusunu aradan qaldırmağa sizə kömək edir. Davranış terapiyası dedikdə isə uşağa impulsiv davranışı idarə etməyi və diqqəti cəmləməyi öyrənməyə kömək edən üsuldur. Dərman müalicəsi çox vaxt stimullaşdırıcı dərmanlar bunun simptomlarını idarə etməkdə təsirli olur. Uşağın diqqətini yaxşılaşdıran və hiperaktivliyi azaldan bu dərmanlar həkim tərəfindən təyin olunmalıdır. Pozitiv valideynlik dedikdə isə valideynlər pozitiv valideynlik strategiyasını öyrənməli və tətbiq etməlidir. Yəni, uşağınızın müsbət davranış edən zaman onu mükafatlandırın. Uşaqla maraqlı vaxt keçirməyə çalışın. Ailədə problem varsa, bunu uşağa qətiyyən yansıtmaq olmaz. Eyni zamanda uşaq mənfi davranış sərgiləsə, konstruktiv şəkildə vəziyyəti idarə etmək və səbirlə uşağa nəyi səhv etdiyini izah etmək lazımdır. Rejimli olmaq, uşağın oyun saatını, dərs saatını rejiminə salırıq və ona nəzarət edirik. Uşaq buna uyğunlaşsın. Bu üsul onun diqqətini cəmləməsinə və daha sakit gördüyü fəaliyyətlə məşğul olmasına kömək edir. Müəllimlərlə əməkdaşlıq. Burada müəllimlərlə ünsiyyət qurmaq və uşağın ehtiyaclarını müəllimlə bölüşmək vacibdir. Çünki müəllimlər uşağa sinifdə diqqətini cəmləməyə kömək edən üsullardan istifadə etməklə hiperaktivliklə mübarizəyə dəstək olurlar. Məqsədlərin müəyyən edilməsi. Uşağa kiçik, asan əldə edilən məqsədlər qoyun və bu məqsədlərə çatdıqda mükafatlar verərək uşağın motivasiyasını artırın. İdman və fiziki hərəkətlər. Fiziki fəaliyyət uşağa enerjisini konstruktiv şəkildə istifadə etməyə kömək edir. İdman həm də onlara nizam-intizamı və komanda işini öyrənməyə imkan verəcək. Balanslı qidalanma. Balanslı və sağlam qidalanma uşağın davranışına müsbət təsir edir, xüsusi təsir göstərir həmçinin və müalicənin daha effektiv olmasını təmin edir. Yaxşı yuxu. Keyfiyyətli yuxu uşağın diqqətinə və davranışına müsbət təsir edərək onun daha sakit və təmkinli hərəkət etməsinə kömək edir. Davamlı araşdırma dedikdə isə hiperaktivliyə qarşı mübarizə valideynlər üçün çətin və yorucu ola bilər. Hətta bəzən nə etməli olduğunuzu bilməyə bilərsiniz. Ona görə kitablar, məqalələr və onlayn resurslardan istifadə edərək
Bunun haqqında məlumatlar alın və uşağınızla necə davranmalı olduğunuzu öyrənin. Hiperaktivliklə yaşamağı öyrənmək. Hiperaktivliklə mübarizə uzunmüddətli prosesdir. Bu müddət ərzində səbirli olmaq və uşaqla düzgün rəftar etmək vəziyyəti idarə etməyiniz üçün önəmlidir. Uşaqlarda hiperaktivliyə qarşı tətbiq ediləcək strategiyalar uşağın fərdi ehtiyaclarına uyğunlaşdırılmalıdır. Nələrə diqqət etmək lazımdır? Yerində sakit durmadıqları, çox hərəkətli olduqları üçün bu uşaqların böyüklərin tez-tez etmə, olmaz, dəymə, tərpənmə sözlərinə məruz qalması onların bu davranışını daha da möhkəmləndirir. Hər dərsdə fiziki tapşırıqlar, məsələn, gülləri sulamaq, sinifin jurnalını gətirmək və s. tapşırmaq olar. Uşağın harada oturduğunu, ön sırada oturması daha məsləhətlidir və sinifdə diqqət yayınmasına səbəb olacaq dağınıqlığın olub-olmamasına fikir vermək. Təlimat verərkən qısa və konkret olmasına diqqət etmək, daha sonra təkrarlamaq. Müsbət davranışlarını anında mükafatlandırmaq lazımdır. Sabit rejim yaratmaq lazımdır. Bəs valideynlər necə davranmalıdır? Gəlin o haqda baxaq. Aydın, asan ünsiyyət. Uşaqla hər zaman güvənli, sakit və qərarlı tonda danışmaq, dost kimi aqressiv şəkildə danışmaq qətiyyən olmaz. Ünsiyyət əsnasında mümkün olduqca uşağa toxunmaq, məsələn, uşağın ehmalca çiyninə toxuna bilərsiniz. Qərarlılıq, açıq qayda və rollar. Uşaqla birlikdə aydın davranış qaydaları təyin etmək və bunun nəticələrini isə mümkün olduqca yazmaq olar. Qiymətləndirmə sistemi yaratmaq və mükafat balı vermək. Müəyyən bala çatanda bir hədiyyə və ya hər hansı istədiyi bir əşya ilə mükafatlandırmaq olar. Ev tapşırıqları üçün isə müəyyən vaxt təyin etmək, uşağa özünə aid, səliqəli, onun narahat edilməyəcəyi, dərs oxuyacağı mühiti təmin etmək, ev tapşırıqlarına nəzarət etmək və ev tapşırıqlarını qısa fasilələrlə yerinə yetirməsini nizamlamaq lazımdır. Bəs psixokorreksiya işlərini nə cür apara bilərik? Diqqət çatışmazlığı və hiperaktivlik pozuntusu diaqnozu qoyulmuş uşaqlarla aparılan psixokorreksiya tədqiqatları uşağın davranışını və emosional vəziyyətini yaxşılaşdırmaq məqsədi daşıyır. Psixokorreksiya uşağın sosial, emosional və akademik fəaliyyətini artırmaq üçün psixoloji davranışsal müdaxilələrə ehtiva edən bir prosesdir. Birinci, koqnitiv davranış terapiyası. Bu, uşaqların simptomların öhdəsindən gəlmək üçün zehnilik və problem həll etmə bacarıqlarını öyrətmək məqsədi daşıyır. Terapevt uşağa diqqətini necə idarə etməyi, impulsiv davranışlarını idarə etməyi və çətinliklə mübarizə aparmağın müxtəlif yollarını öyrədir. Növbəti, ailə terapiyası. Diqqət əksikliyi və hiperaktiv olan uşaqlarla psixokorreksiya prosesində ailə terapiyası mühüm rol oynayır. Ailə üzvləri uşağın davranışını başa düşmək və dəstəkləmək üçün önəmli şəxslərdir. Ailədə ünsiyyətin gücləndirilməsi. Ailə terapiyası ailə üzvlərinin bir-biri ilə daha yaxşı ünsiyyət qurmasına kömək edir və diqqət əksikliyi, hiperaktivliyi olan bir uşağın ailəsi uşağın davranışını necə həll edəcəyini və bir-birinə necə dəstək olacağını anlamaq üçün terapiya seanslarına qatıla bilərlər. Ünsiyyət bacarıqları ailə daxilində daha sağlam, qarşılıqlı əlaqə yaratmağa kömək edə bilər. Sərhədlərin və qaydaların müəyyən edilməsi. Ailə terapiyası ailə üzvlərinə sərhəd və qaydaları təyin etməyə kömək edə bilər və həmin uşağın ailəsi uşağın davranışlarını idarə etmək üçün ardıcıl və effektiv qaydalar və məhdudiyyətlər təyin etmək üçün təlimat ala bilər. Bu, uşağa sərhədləri anlamağa və uyğun davranış öyrənməyə kömək edə bilər. Müsbət gücləndirmə və motivasiya ailə terapiyasında
Diqqət əksikliyi və hiperaktivlik olan uşağın ailəsinə müsbət gücləndirmə və motivasiyanın vacibliyini vurğulaya bilər. Ailə üzvləri uşağın uğurlarını qeyd etmək və müsbət davranışı təşviq etmək üçün birlikdə işləyə bilərlər. Bu, uşağın özünə-inamını artırar və özünə inamını gücləndirə bilər. Emosional dəstək və empatiya. Ailə terapiyası ailə üzvlərinə bir-birlərinə emosional dəstək və empatiya göstərməyə kömək edə bilər. Diqqət əksikliyi, hiperaktivlik sindromu olan bir uşağın ailəsi uşağın emosional ehtiyaclarını anlamaq və dəstəkləmək üçün birlikdə işləyə bilər. Bu, ailə daxilində sağlam münasibətlərin qurulmasına və uşağın emosional rifahının artmasına kömək edə bilər. Problemin həlli, strategiyanın öyrənilməsi. Ailə terapiyası diqqət əksikliyi və hiperaktivlik olan bir uşağın davranışını idarə etmək üçün ailə üzvlərinə effektiv problem həll etmə strategiyalarını öyrədə bilər. Ancaq hər bir ailənin ehtiyacları fərqli olduğu üçün terapiya fərdiləşdirilməli və mütəxəssis terapevt tərəfindən aparılmalıdır. Müəllim məsləhəti və təhsil dəstəyi. Diqqət əksikliyi və hiperaktiv sindromu olan uşaqların təhsil prosesində uğurlu olmasını təmin etmək üçün müəllimlərlə əməkdaşlıq vacibdir. Müəllimlər bu uşaqların ailələri ilə müntəzəm ünsiyyətdə olmalı və birgə işləməlidir. Bu, şagirdin evdə və məktəbdə ardıcıl dəstək və rəhbərlik alması təmin olunmalıdır. Bundan əlavə, müəllimlərin digər mütəxəssislərlə, xüsusən məktəb psixoloqları və xüsusi təhsil müəssisələri ilə əməkdaşlıq etməsi vacibdir. Müsbət gücləndirmə və dəstək. Müəllimlər diqqət əksikliyi və hiperaktivlik olan şagirdlərin müsbət möhkəmləndirilməsi üçün uğurlarını qeyd edərək onların özünə olan hörmətini artıra bilər. Bu, şagirdlərin motivasiyasını və öyrənmə istəyini artırmaq üçün müəllimin mentorluğu və məktəb psixoloqunun iştirakı vacibdir. Növbəti dərman müalicəsi bəzi hallarda diqqət əksikliyi və hiperaktiv sindromlu uşaqları idarə etmək üçün dərman müalicəsi də lazım olur. Bu zaman dediyimiz kimi bunları birlikdə aparmaq lazımdır. Yəni həm dərman müalicəsi, həm də psixokorreksiya üsullarından birlikdə istifadə edilməsi müsbət nəticə verir.